Təhsil Nazirliyinin dəstəyi Respublika Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Muzeylərimizi Tanıyaq və Tanıdırıq adlı interaktiv ekskursiya layihəsi həyata keçirilir. Layihədə regionlarda yaşayan şəhid ailələrinin, eləcə də az təminatlı və valideynlərindən birini itirən ailələrin övladları iştirak edirlər. Gəncədən də bu kateqoriyadan olan 5-11-ci siniflərdə təhsil alan 23 şagird Bakıdakı muzeyləri və tarixi abidələri gəzmək üçün paytaxta yola salınıblar. Məktəblilərin 2 gün ərzində Bakıda sözü gedən məkanlara ekskursiyası baş tutacaq. Layihə dekabrın sonuna dək davam edəcək. Gələn həftə sonu da növbəti bir qrup şagird paytaxta göndəriləcək. Layihənin həyata keçirilməsində əsas məqsəd şagirdlərimizin dünya görüşünün artırılması, asudə vaxtlarının səmərəli keçirilməsi, tariximizi öyrənməsi, milli mənəvi dəyərlərə yiyələnməsi əsas məqsəddir. Belə bir layihələrin keçirilməsi dövlətimiz tərəfindən şəhid ailələrinə, az təminatlı ailələrə, valideynlərini itirmiş uşaqlara dəstək olmaqdır. Atam şəhid olandan sonra dövlət bizə yarışlar elədi, kompleksə çağırdı, bu səfərdə Təhsil Nazirliyi bizi bura çağırıb, Bakıya ekskursiya, muzeylərə çağırıblar. Biz gedib oranı gəzirik, öz biliklərimizi artıracaq. Bu ekskursiyanı təşkil edənlərə təşəkkür edirəm. Mən bu günləri təhsilə təşəkkür edirəm ki, bizi ekskursiya aparıb, bizi tarix abidələrinə məlumatları görəcəyik. Biz kitabda gördüyümüz şəkilləri, abidələri indi gedib öz gözlərimizlə görəcəyik. Bu da bizim gələcəkdə biliklərimizi artırmağa şərait yaradacaq.